Aslında görün ne kadar bir problem oldu. Biz bunun şeklini seçende şehirde, Azerbaycan'da özel kesine buna yer tapa bilmediği. Yani rəsul zədəni sevmek bu ülkede problemi de yəqinci. Çok təəssüf. Yazık düşünce. Minyatür rəssamı, yani bu yönde. Yani mən təhsilimi minyatür təhsili almamışam, amma ki sonradan mən bu minyatürü tanıyandan, aşık olandan, xalça və minyatürün fundamental sistemi əsasında bu minyatür sənətini öyrənəndən sonra tətbiq eləməyə çalışdım. Rəssam Pəri Minyatür sosial şəbəkələrdə keçən il 28 may ərəfəsində Məmmədəmin Rəsulzadənin küçədə portretini çəkən rəssam kimi tanınıb. Onun sözlərinə görə bu aksiyadan sonra o təzyiqlərə məruz qalır. Xarici ölkələrdə sərgilərim olubdur, həm fərdi, həm qarışıq, həm festivallara qatılmış, həm ölkəmizdə dəfələrlə fərdi sərgim olub, qarışıq sərgilərdə iştirak eləmişəm. Biz sizi heç vaxt unutmayacağıq sinif olaraq. Siz nə də olsa getsəsə, yenə də məktəbdə sizin əməkləriniz var. Mayın 28-də mənim Rəsulzadə ilə bağlı həmin o məlum klip yayıldı. Bu çox ajiotajdı orada. Heç özümüzün də gözləmədiyimiz bir reaksiya oldu cəmiyyətdə. Və bu gedib kimlərinsə qulağına çatıb və kimlərsə araşdırıb xoşuna gəlməyib ki, belə bir düşüncəli olan qadın bu ölkədə çörək qazana bilməz. Ona görə məni çağırdılar, mənim işlədiyim quruma xəbərdarlıq elədilər. Tam bir həftə sonra, iyunun 3-də ki, belə bir tapşırıq var, belə bir xəbərdarlıq var, amma biz sizlə çalışmaq istəyirik. Sadəcə düşüncələrinizi yansıtmayın, sadəcə özünüz olmayın yəni. Mən də özüm olmaqdan vazgeçmədim. Mənim əzilməyim, işdən çıxmağım, qadın olaraq, vətəndaş olaraq işsiz qalmağım, üstəlik də bu pandemiya dövründə. Yəni kimlərsə xoşbəxt edirsə, qoy eləsin. Bakı Atatürk Liseyinin müdür yardımcısı Samir Balakişiyev isə bildirir ki, bizim məktəb heç bir siyasi düşüncənin tərəfdarı deyil və kiməsə siyasi düşüncəsinə görə qiymət vermirik. O ki qaldı Pəri Minyatürün hansı səbəbdən işdən çıxması barədə suala cavabına, Samir Balakişiyev dedi ki, Pəri müəllim həm məktəb, həm müdiriyyət, həm də cəmiyyət üçün çox faydalı adamdır. Şikayət mənim həyatıma, yaradıcılığıma, hətta soyucuma daxil olsa, mənim münasibət bildirməyim normaldır. Yəni bu mənim ölkəmdir.